Hörmətli müəmmələr, həvələ cazı verir, hər birimizə salamlayıb. Hər birimizə uğurlar, can sağlığı arzulayıb, mən də ülkü görüşümüzə uğurlar arzulayıb. Görüşlər, bizim administrasiyanın razılığı tərtib elədik, qıraq kəsasında tədbirlər keçirilir. Bizim aşağı küçədə yoldaşı idrakimin adına daxlı vəziyyət var. İşıq dirəyimiz tökənib telefon xəttində. Yəni yeni massivdir, belə götürəndə və böyüməkdə davam edir. Ancaq mövcud güclər kifayət etmir ki, orada normalda işıq olsun. Yəni, axşamlar orada elektrik aydınlıqları işləmir. Əgər mümkünsə, bir orada bir transformator ehtiyac var. Əgər. Elə arzusundayam, Muğamı kəndində qaz yandırıb çay qaynadır içməyə. Bilmem bu arzuya çatacağım, çatmayacağım. Biz sizden xahiş edirik, çok təvəqqə edirik. Mümkün qədər Muğamiyə qaz çəkilməsi məsələsini bir qədər sürətləndirilməsinə, müəyyən təşkilatlar qarşısında bu məsələnin qaldırılmasına köməkli eləyəsiniz. Əvvəllər o bələdiyyə sədrişdir. Onda biz o islah mənimdən torpaq payım var idi mən orada, bina payım. Oradan oğlumuza torpaq götürdük. Torpağa da zəhv torpaq kimi yazıqdır. Xahiş edirəm, bundan bizə kömək edin. Bu poş birləşdirmək söhbətidir, əl bayramı. Bu da əlavə cəmaat üçün vaxtdır, gediş-gəlişdir, puldur. Bu barədə xahiş edirəm, nəzər var.